Bakıda keçirilən 4-cü Dünya Mədəniyyətlər Arası Diyalog Forumu qütbləşmə dövründə inklüziv diyalog mövzusunda plenar sesiya ilə davam etdi. Azərbaycan Prezidentinin İctimai-Siyasi Məsələlər üzrə Köməkçisi Əli Həsənov bildirdi ki, beynəlxalq münasibətlərin müasir inkişaf mərhələsi dünyanın geosiyasi mənzərəsini dəyişən mürəkkəb və ziddiyyətli proseslərlə müşahidə olunur. Çox qütblü sistemin formalaşması meyilləri inklüziv diyalogun əhəmiyyətini getdikcə artırır. Müşahidələr göstərir ki, regional və beynəlxalq təhlükəsizliklə bağlı problemlər yalnız hərbi-siyasi xarakterli məsələlərlə məhdudlaşmır. Eyni zamanda sosial-iqtisadi və mədəniyyətlərarası münasibətlər sahəsini də əhatə edir. Humanizm, tolerantlıq, hüququn aliliyi və ümumbəşəri dəyərlərin prioritetliyi kimi prinsiplərə malik olan inklüziv diyalogda dünya ictimaiyyətini narahat edən qlobal problemlərin və münaqişələrin aradan qaldırılması vasitələrindən biri kimi baxılır. Dünya xalqlarının sülh və əmin-amanlıq şəraitində yaşaması üçün inklüziv diyaloqun vacib olduğunu vurğulayan Əli Həsənov qeyd etdi ki, hazırda onun mahiyyətini obyektiv şəkildə qiymətləndirə bilməyən yanaşmalar da var. Prezidentin köməkçisinin sözlərinə görə, Azərbaycan inklüziv diyaloqun beynəlxalq hüquq normalarına əsaslanan sivil birgə yaşayışın təmin edilməsində oynadığı rolu yüksək qiymətləndirir və bu istiqamətdə fəal siyasət həyata keçirir. Əli Həsənov forum iştirakçılarının suallarını da cavablandırıb. Azərbaycan is in dialogue to resolve this conflict under the patronage of Minsk Group OSCE. Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin nizamlanması üçün ATƏT-in Minsk qrupunun vasitəçiliyi ilə diyaloq aparır. Amma qarşı tərəf Ermənistan hər gün Azərbaycanın sərhəd bölgəsində yaşayan əhaliyə qarşı təxribatlar törətməklə bu diyaloqun pozulması üçün əlindən gələni edir. Azərbaycan ərazisinin 20%-dən çoxu 25 ildən çoxdur işğal altındadır. Belə vəziyyətdə, yəni bir dövlətin digərinin ərazisinin işğalından və ona qarşı təcavüzündən qaynaqlanan bir münaqişə olduğu halda ilk növbədə hansı tədbirlər görülməlidir? Diyaloq yoxsa beynəlxalq qanunların aliliyi üstünlük təşkil etməlidir. What should be implemented first? Dialogue or the rule of international law? Dialog da beynəlxalq hüquq normalarda iki vacib komponentdir. Çünki dialog olmadan ortaq nöqtəni tapmaq mümkün deyil. Ortaq nöqtəni tapmaq üçün mütləq şəkildə istinad nöqtəsi olmalıdır. İstinad nöqtəsi beynəlxalq hüquqdur. Azərbaycan haqlıdır ki, BMT 4 dənə qətnamə çıxarıb 1992-93-cü illərdə Azərbaycanın işğal olunmuş torpaqlarının bir mənalı azad olunması. Amma Ermənistanın öz yanaşması var və onu BMT Təhlükəsizlik Şurasında dəstəkləyən ölkələr var. Onlar Ermənistana qarşı, məsələn deyək ki, vaxtında Küveytə, Libyaya qarşı tətbiq olunan sanksiyanın həyata keçməsinə imkan vermirlər. Sanksiya nədir? BMT bir gündə sanksiya verdiyi sanksiyanın həyata keçməsi üçün iradə qoyar ortaya və müvafiq olaraq bu işğal altında torpaq hazırlar. Odur ki, BMT-nin vəzifəsi həm beynəlxalq hüququn aliliyini qorumaqdır, həm də aliliyi təmin eləmək üçün insanlar, xalqlar, cəmiyyətlər, dövlətlər arasında dialog mühitini inkişaf etdirməkdən ibarət. Azərbaycan dini etnik müxtəlifliyə, inklüziv cəmiyyətin inkişafına daim dəstək verir, deyən Əli Həsənov bildirdi ki, mədəniyyətlər arası və humanitar beynəlxalq forumların keçirilməsinə Bakının ev sahibliyi etməsi bunun əyani sübutudur. Bu beynəlxalq forumun Azərbaycan üçün də o cümlədən dünyada millətlər arası, xalqlar arası, mədəniyyətlər arası, dinlər arası dialoqun inkişafında da mühüm rolu var və əhəmiyyəti var. Əvvəla ondan bəhs edeyim ki, bu tədbirin təşkilatçıları sırasına baxsaq, dünyanın bütün mötəbər qurumları bu forumun təşkilatçıları sırasındadır. Birləşmiş Millətlər Təşkilatı, Avropa Şurası, ondan sonra İSESKA, UNESCO, Dünya Turizm Təşkilatı və ilaxır və s. Yəni bunun təşkilatçıları sırasında dünyanın bütün mötəbər qurumlarıdır. Dəyirmi masadakı deməli müzakirələr onu göstərir ki, Azərbaycan bu konferansdan maksimum istifadə edir. Konferansa qatılan təşkilatlar da, ayrı-ayrı insanlar da, qurumlar da, beynəlxalq təşkilatların nümayəndələri də Azərbaycan haqqında onun mövcud inkişafı və problemləri haqqında təfsilatlı məlumat alırlar.
BMT Baş Katibi Muavininin vəzifəsini icra edən İctimai İnformasiya Departamentinin rəhbəri Mahir Nasir bildirdi ki, inklüzivlik üçün cəmiyyətdə qütbləşməyə yol verilməməsi, qarşılıqlı diyalog, bərabər imkanların yaradılması mühüm rol oynayır. Bu baxımdan təkcə dövlətlər yox, vətəndaş cəmiyyəti institutlarının da üzərinə böyük məsuliyyət düşür. Plenar sesiyada çıxış edənlər qeyd etdilər ki, inklüzivlik cəmiyyətdə təkcə harmoniyanın və diyalogun deyil, digər problemlərin də həllində mühüm rol oynayır. Radik İsmailov, CBC.